18 yanvar tarixindən Azərbaycan Respublikasında xüsusi sərtləşdirilmiş ərazilərdə, yəni harada SMS və icazə qov portalı vasitəsilə məhdudiyyətlər mövcud idi, həmin məhdudiyyətlər aradan qaldırılır. Lakin digər məhdudiyyətlər qüvvədə qalır. 25-ci yanvardan isə ticarət obyektlərinin fəaliyyətinə icazə verilir. Burada təbii ki, istisnalar var və bu xüsusi iri ticarət mərkəzləri, mollardır və ictimai yaşayış obyektləridir. Onlara da hələlik məhdudiyyət saxlanılır. Eyni zamanda 25-ci yanvardan bərbərxanaların, gözəllik salonlarının fəaliyyəti və kosmetik xidmətlərinin fəaliyyətinə icazə veriləcəkdir. Digər yumşalma muzey və sərgi zallarının fəaliyyətinə icazə veriləcək və 25-ci yanvardan başlayaraq şəhərlər arası və rayonlar arası hərəkətə icazə veriləcəkdir. Və nəhayət, fevralın 1-dən etibarən ölkə ərazisində ictimai yaşayış obyektlərinin, restoranların, kafelərin, çay evlərin fəaliyyəti saat 6-dan saat 00-a qədər bərpa olunacaqdır. Həftəlik olaraq yeni yoluxma sayılarına biz baxsaq, 14 dekabr 20 dekabr arası həftəmizdə bizim 26.214 yeni yoluxmamız olmuşdur. Bugün isə 4 yanvar 10 yanvar arası, yəni bitmiş həftə ərzində cəmi 4.386 yeni yoluxmamız olmuşdur. Bununla müqayisədə sağalanların sayına baxsaq, əgər dekabrın ortalarında belə deyək 27.861 nəfər belə deyək sağalırdısa həftəlik, indi bu rəqəm 13.838-dir. Rəqəm az olsa da biz bu rəqəmi nə ilə müqayisə etməliyik? Yeni yoluxanlarla. Yeni yoluxanlarla sağalanların arasında 3-4 dəfə fərq var. Yəni sağalanların sayı yeni yoluxanların sayından 3-4 dəfə çoxdur. Bu sərtləşdirilmiş karantin rejimi, yəni bizim çarpayı fondumuzda yerlərin boşalmasına və hətta reanimasiyada olan xəstələrin, yəni reanimasiyada olan çarpayıların da biraz boşalmasına gətirib çıxartmışdı. İlk prinsip könüllülük prinsipidir. Mövcud olan epidemik vəziyyəti və infeksiyanın yayılma təhlükəsini dərk edərək vətəndaşın özünün və digərlərinin sağlamlığının qorunması məqsədi ilə vaksinasiyada könüllü olaraq iştirak etmə qərarını verməsidir. Strategiyanın hədəf qrupları qeyd etdiyimiz kimi sosial və tibbi cəhətdən yüksək risk qruplarıdır. Sosial cəhətdən yüksək risk qruplarına səhiyyə işçiləri, o cümlədən həkim, orta və kiçik tibb işçiləri, tibb müəssisələrində çalışan texniki heyət, hüquq mühafizə orqanlarının əməkdaşları, hərbi qulluqçular, təhsil və sosial sektorda çalışanlar, sosial müəssisələrdə daimi yaşayanlar, asan xidmət və dost mərkəzləri, ictimai nəqliyyat sektorunun, telekommunikasiya operatorları və provayderların və poçt sahəsində birbaşa əhali ilə təmasda olan işçilərin və bank sektorda da çalışan və əhali ilə birbaşa təmasda olan hissəsidir. Tibbi cəhətdən yüksək risk qrupuna 65 yaşından artıq olan yaşlı əhali, tənəffüs sisteminin xroniki xəstəlikləri, xroniki hemodializ xəstələri, şəkərli diabet 2-ci tip olan 50 yaşından yuxarı əhali, piylənmə 18 yaşından yuxarı olan əhalidir.